Minskdə keçirilən ikinci MDB oyunlarında daha bir idmançımız çempion olub. Belarusun paytaxtında təşkil olunan turnirdə ağırlıq qaldıranımız Dadaş Dadaşbəyli birinci yeri tutub. 109 kilogram çəki dərəcəsində mübarizə aparan Dadaş, iki hərəkətin cəmində 393 kilogram nəticə göstərərək bütün rəqiblərini qabaqlayıb. 109 kilogram çəkidə yarışan daha bir təmsilçimiz Əli Şükürlü isə 5-ci yeri tutub. Maraq üçün deyək ki, Qrodno şəhərinin Buz İdman Sarayında keçirilən ağır atletika turnirində 150-dən çox idmançı qüvvəsini sınayır. Qeyd edək ki, Minskdə keçirilən 2-ci MDB oyunlarında ölkəmizin aktivində ümumilikdə 25 medal var. 5 qızıl, 6 gümüş və 14 bürünc mükafata yiyələnən millimiz hazırda komanda hesabında 4-cü pillədə qərarlaşıb. Əlavə edək ki, avqustun 15-dək davam edəcək yarışda ölkəmiz 16 növdə ümumən 177 idmançı ilə təmsil olunur.